şəhərindəyəm və bugün sizə Medellin'in gece hayatı hakkında bir qədər danışmaq istəyirəm. Elə isə başlayaq. Kolombiya'ya gələn turistlerin bir çoxu, çox güman ki Medellin'in gür gece hayatı hakkında önceden eşidib. Sözün açığı bu insanlar yanılmır. Medellin küçələrindən keçərkən, artıq adam özünü bir bayram əhval ruhiyyəsindəki kimi hiss edir. Həqiqətən də gecə vaxtı Medellin'də görüləsi bir çox maraqlı məşğuliyyətlər var. Biz də gecəyə saat 10 radələrində başladıq. Qərarı aldıq ki, Medellin'in El Poblado adlanan ərazisində gəzişək və ətrafa bir nəzər yetirək. Daha sonra fikirləşdik ki, öncə bir şeylər yeyək, sonra isə yolumuza davam edərik. Restoran da Meksikan restoranı oldu. Ümumiyyətlə, Meksikan yeməkləri nəinki Meksikada dünyanın hər yerində çox məşhurdur, eləcə də Kolumbiyada. Qiymətlər də münasib idi. Meksikan mətbəxinin nümunələrindən olan Fajitas 17 azayın, Nachos 11-15 azayın, Quesadilla 10-12 azayın və s. Yedikdən sonra gəzişməyə davam etdik. Park Leras yəqin ki, El Poblado'nun gecə həyatının mərkəzi sayılır. Bu ərazidə xeyli sayda bar və gecə klubları fəaliyyətdədir və həftənin hər günü yerli cəmat və turistlərlə zəngindir. Biz də park boyu yuxarıya doğru hərəkət etdik. Yol üstündə adamlarla tamamilə dolu olan və latın musiqisi səslənən bir klub rastımıza çıxdı. Mən də içəri keçib bu gözəl bayram əhval ruhiyyəsini telefonun kamerasına çəkdim. Bir çox başqa klub və barlar kimi, bu klubun da girişi gördüyünüz kimi pulsuz idi. Gəzişərək bir qədər yuxarı qalxdıqda isə Provence ərazisinə çatmış oluruq. Bu ərazi də kokteyl barları və restoranlarla zəngin bir ərazidir. Yol boyu isə həm yerli cəmaat, həm də turistlər gəzişərək ətrafa nəzər yetirir. Təbii ki, Medellin haqqında danışıb Kolumbiyalı xanımlar haqqında danışmama düzgün olmazdı. Yerli xanımlar əyləncəli və çox cazibədardır. Ümumilikdə isə Medellin'də kiminləsə tanış olub ünsiyyət qurmaq çox da çətin deyil. Təbii ispan dilini bilmək yaxşı olar, çünki sözün açığı burada ingiliscə danışanların sayı elə də çox deyil. Bəzi hallarda isə hətta xanımlar özləri belə ünsiyyətə başlaya bilər və yaxud ünsiyyətə maraqlı olduqlarını işarə edə bilər. Bar və klubların bir çoxu adətən həftənin 4-cü gündən etibarən işləməyə başlayır və bazar gününə qədər fəaliyyətdə olur.
El Poblado'da hər tipli musiqi təklif edən klub mövcuddur. Latin rəqslərini sevirsənsə salsa klublarına, elektro musiqini sevirsənsə elektro urban klublarına, yox əgər hookah sevirsənsə hookah barlara gedə bilərsən. Yerli klublardan birinə girəcək Buena Vista. Medellin'də həmçinin açıq hava altında gözəl rooftop lançlar da mövcuddur. Gördüyünüz bu rooftop Charlie Hotelinə məxsusdur. Hovuz ətrafında masalar, hər tərəf qaranlıq, yeganə işıq mənbəyi isə masalar üzərindəki şamlar. Bonus olaraq isə şəhərə açılan gözəl mənzərə. Medellin'də barlar, restoranlar səhər saat 3-ə, 4-ə qədər çalışır. İndi isə saat 2-yə yaxınlaşır. Biz isə artıq bir qədər yorulduq. Ona görə evə doğru hərəkət edirik. Ümumilikdə isə vaxtımızı çox yaxşı keçirdik. Nəysə, bugünlük bu qədər. Hələlik. Bir sözlə, Medellinin gecə həyatı həqiqətən də çox zəngin olduğunu sübut etdi. Ümumilikdə Medellin şəhəri haqqında hazırladığım videonu isə yaxın günlərdə Instagram və YouTube kanallarında yerləşdirəcəm. Bugünlük isə bu qədər. Gələn görüşlərə dək.